Sabahınız xeyir olsun değerli dostlar. Sizi Diabet Məktəbindən salamlayıram. Əvvəlki videomuzda hamiləlik diabeti ilə əlaqədar müəyyən məlumat vermişdik. Bugün ən vacib olan mövzusuna gəldik. Çünki hər kəs davamlılıq soruşur. Məndə şəkər bu oldu, mən hamiləlik diabetiyəmmi və s. və axır. Bilməniz lazımdır ki, hamiləlik diabeti diaqnozu qoymaq üçün şəkər yükləmə testi olunmalıdır. 75 qram qlukoza içdikdən sonra qanda birinci saatda şəkərin miqdarı 180 keçirsə, biz hamiləlik diabeti diaqnozu qoyuruq. Aclıq şəkərlər 95 və 100-ün üzərindədirsə, təbii ki, biz yenə də hamiləlik diabeti olmasından şübhələnərəkdən hamiləlik diabeti diaqnozu üçün şəkər yükləməsi testini edirik. Hədəflərimiz isə 180 deyildir. Hamiləlik diabeti diaqnozu qoyduqdan sonra hədəf müalicə müddətində şəkərlərin, bütün növ şəkərlərin 140-ın altında olmalıdır. Toxluq qarına olan şəkər səviyyələrimiz heç bir şəkildə 140-ın üstünə çıxmamalıdır. Bu bizim ideal hədəflərimizdir. Unutmamaq lazımdır ki, sağlam övlad dünyaya gətirmək üçün qan şəkərlərimiz ideal olması lazımdır. Bu bizim sağlam övladımız üçün çox vacib bir nüansdır. Görüşərik.